Ə sual verlik hizbiçlik nədir? Hansı ki, hizbiçlik, yəni qadağan olunan, məzəmmət olunan hizbiçlik deyildiyi zaman, yəni insanların bir şəxsə görə və yaxud da bir qrupa, cəmata görə sevməsi və nifrət etməsidir. Sevməsi və nifrət etməsidir. Misal olaraq məsələn özünün ətrafında olan insanlar fasiq, günahkar, asi birisi olsa belə, əgər ona müvafiqdirsə, onu sevir. Müvafiq əsas odur ona müvafiq olmasıdır. Yox, başqa birisi ola bilər, mömündür, Allahın dostudur, amma ona müxalifdir. Ona özünə müxalifdir, deməli ona nifrət edir. Deməli, hizbiçilik bir şəxsə görə və yaxud da bir cəmata görə sevmək və nifrət etməkdir. Ona görə bu, bu kimi hallar, yəni qadağan olunan bir şeydir. Əslində sevgi və nifrət məsələsi Allah'a görə olmalıdır. Allah Taala'nın rasuluna görə, ona tabeçilikliyə görə olmalıdır. Bu doğru, sevgi və doğru dost tutmaq və düşmənçilik bunun üzərində olur. Amma şəxsə görə, cəməata görə, şeyxə görə olursa, artıq nədir bu məzəmmət olunan bir hal sayılır və bunun da fəsadı böyük olur.